Sovetlər Birliyində bu maşının böyük hörməti var idi. Zarafat deyil. amma səlahətler birliyi dağılandan sonra yeni-yeni modellər ortaya çıxdı. Və Qaz-24 hörmətdən düşdü. İndi bu maşınla xırda boynuzlu da var. Hətta toyuqsuzə aparırlar. Bizim istintaqımız Qaz-24 və davam edir. Maşının nömrəsi yaxınlıqdan aydın oxunur. R 2030 AZ. Salonda 2 nəfər əyləşib. Deyəsən avtomobildən düşmək istəmirlər. Yəqin ki, çöldə kiminsə olmağından ehtiyatlanırlar. Faralar söndürülüb. Söhbətlər uzun çəkdi. Bir müddət sonra küçənin səssizliyindən arxa ayınaşaraq Volqadan düşüb diqqətlə ətrafı nəzərdən keçirdilər. Ehtiyatla sakitliyə qulaq kəsilib tam arxayın olandan sonra gecənin qaranlığında yox oldular. 1995-ci il, iyun ayının 6-sı. İstihtaqımızın Volqası həmin yerdədir. 12 saylı uşaq poliklinikasının qarşısında. Günün ortadadır. Avtomobilin yükləş yerindən çox kəsif qoxu gəlir və bütün insanlar bu qoxuya yığılırlar. Ətrafı getdikcə xoşa gəlməyən qoxu birirdi. Bir nəfər yaxınlıqdakı polis bölməsinə hadisə haqqında xəbər verir. Polislər dərhal hadisə yerinə gəlirlər. Avtomobilin qapıları bağlı idi. İçəridə şübhəli heç nə gözə dəymirdi. Əlad Arxadakı yük yerinin qapısını sındırmağa qalır. Avtomobilin yük yerinin qapısı sındırıldı və gözə çıxan mənzərə ətrafdakı olanları dəhşətə gətirdi. Yük yerində başı əzrilmiş, bədəni hissələrə bölünmüş bir kişi meyidi var idi. Qanın təzəliyi ilə hiss olunurdu ki, meyit təzədir. Ora dəysin elə bu gecə qətlə yetirilir. Məsələ ilə bağlı Nəsim rayon prokurorluğuna operativ məlumat verilib. Müstəntiq əvvəlcə istintaq planını tutdu. Gəncliyinə baxmayaraq bu sahədə müəyyən təcrübiyə yiyələnmişdi. Universitetin hüquq fakültəsini bitirib prokurorluq orqanlarına qəbul olunduğu gündən belə hadisələrlə bir neçə dəfə üzləşmişdi. İstintaq Meydən şəxsiyyətinin Nəyanlaşdırılması ilə başladı. Hadisə yerinin protokolu, məhkəmə tibb ekspertizasının rəyi qətlin düşünülmüş və planlı şəkildə icra olunduğunu göstərirdi. Qətlin bir neçə şəxs tərəfindən törədildiyinə isə şübhə ola bilməzdi. Çünki meyit hissələrə bölünmüş, polietilen paketlərə yerləşdirilmişdi. Naməlum şəxslər meydan ağzındakı protezi çıxarmış, ciblərini boşaltmış, üstündəki bütün sənədləri götürmüşdülər. İstintaqın ağrına gələn ilk fikir bu olur ki, Qatil soyğunçuluq məqsədi ilə törədilməyib. Axı meyidi basdırmaq ya da izitmək olardı. Ancaq nəyit parçalara bölünmüşdü və cinayət çox çəliqiylə icra olunmuşdu. Axı soyğunçuda ya da soyğunçularda belə səbir hardandır? Gizli də avtomobilin nömrəsi ilə müəyyən olundu ki, Gaz 24 markalı Volga maşı şəhər sakini Sabir Qəniyevə məxsusdur. Sabir Qəniyevin yaşadığı evin ünvanı dəqiqləşdirildi, onun ailə üzvləri ilə görüş keçirildi. Artıq istintağın qarşısına yeni suallar çıxmışdı. Bəlkə qətil sırasmaqsədilə törədilib. Yoxsa bu işdə qohumların və dostların əli var. Həm də artıq müstəntiqin soyğunçuluqla bağlı versiyaları təsdiqlənirdi. Belə ki, qətli törədənlər öldürülmüş şəxsin volqasından heç nə götürməmişdilər. Nahımın həyat yoldaşı Cəmalə Qəribova ifadəsində göstərir ki, Sabir hadisədən bir gün əvvəl səhər evdən şəxsi volqasında çıxıb və bir daha geri qayıtmır. Sabirin oğlu Samir isə atasının hansısa restoranlardan birində müdir işləyən Yaqub adlı qadına sələmə çoxlu məbləğdə dollar verməsi barədə danışır. Qısası, doğmalarının, adlarını çəkdiklərinin şübhə doğuran şəxslər dindirilir. İlkin istintaqdan sonra bu versiyaların heç biri təsdiqlənmir. Müstəntiq yenə o fikirdə qalır ki, bu qətl pula görə törədilməyib. Çünki Sabirə pul borclu olanların hamısı ifadələrində bildirirlər ki, ondan Sələmə borc pul alıblar və verdikləri vədin tamamında da geri qaytarıblar. Yaxın adamlarının söylədiklərinə görə, mərhum özü isə heç kəsə pul borclu olmayıb. Bura Bakının məşhur Maskva invermaqıdır. Müxtəlif dükanlarla yanaşı, bu invermaqda həm də qızıl zəniyyət əşyaları olan dükanlar çoxdur. Burada cibinizə uyğun və təbii ki, ürəyiniz istəyən kimi qızıl zəniyyət əşyaları axtara bilərsiniz. Nəyin ki Qızıl zəniət əşyaları almaq, həm də özündə olan qızıl zəniət əşyalarını burada müvafiq qiymətə satmaq bunu. Baş bu gözəl xanım da deyəsən hansısa qızın zinyət əşyasını satmaq istəmir. Görək nəyi və niyə satır. Şəhin xeyrinə veriləcək təzə məlumatlar əldə etmək üçün mərhum Sabirin həyat yoldaşı Camala Qəribova ilə müstəndiq bir də görüşdüm. Bu dəfə Camala xanımla hadisə ərəfəsində və ya ondan bir neçə gün əvvəl keçirilmiş görüşlər aparılmış söhbətlər barədə danışmasını, ən xırda, əhəmiyyətsiz hesab elədiyi məsələlər haqqında belə bildiklərini çekinmədən söyləməsini xahiş elədi. Qadın deyir ki, qətildən 1-2 gün əvvəl hansısa əhəmiyyətli, yadda qalan hadisə və və ya qohum əqrəbə ilə görüşlər olmayıb. Təkcə ərinin çoxdan ki tanışı sədəf olara gəlibmiş. Gəlin, təzə aldığı Mercedes avtomobilinin sənədlərini qeydiyyat salmaqda ona kömək eləməsini Sabirdən xahiş eləyibmiş və dəlaşu bayırlanda da mənzilinin ünvanını qoyub və Sabiri ertəsi gün səhər evində gözləyəcəyini bildirir. Sabirin oğlu Samir də ifadəsində bu faktı xatırlayır. Sədəfin onlara gəldiyini təsdiq edir. Həm də deyir ki, ailələri Sədəfi çoxdan tanıyır. Bəs bu Sədəf kimdir? Bunun üçün bir qədər əvvələ, Sovet dövrünə, düz 1984-cü ilə qayıtmalıyıq. Hə, orada qalmışdıq ki, Sədəf kimdir. Sədəfin kimliyini bilmək üçün biz qayıtmalıyıq 1984-cü ilə. Bir şey, Sədəflə ilk söhbətdə elə də şübhəli bir məqam aşkar olunmadı. Qız bütün suallara sədrlə təmkinlə cavablar verdi. Prinsipcə ondan şübhələnməyə bir əsas da yox idi. Ancaq istintaq binanın sakinləri ilə görüşməyə qərar aldı. Buşu Xəlil Qubadov deyir ki, o 1995-ci il, iyun ayının 5-də səhər saat 9-radialarında yaşadığı binanın qarşısında Qaz 24 markalı Volqa avtomobili görür. Hətta bu avtomobil gediş-gəliş əmanətçilik törətdiyindən onun sahibinə axtarıb, ancaq tapmadığından öz avtomobilini birtəhər onun arxasında saxlayıb. Gecə saat 2-radialarında isə həmin avtomobilin mühərrikinin çəsindən yuxudan ayılır. Həyatı düşüb, hərəkət elyan Volqanı saxlanmağa tələb eləsə də, avtomobilin içindəki adamlardan biri onun üstünə qışqırıb, o da kənara çəkilib. Avtomaşın böyük sürətlə onun yanından ötüb gedib. Həyatda işıqlar yanmadığına görə, o Volqanı sürən şəxsi tanıya bilmir. İstimtagımız Sədəfin mənzilində davam edir. Araşdırma zamanı məlum olur ki, Sədafin mənzilinin divarlarında, həmçinin qapı üstündəki saxlanç yerimdə və 3-cü, 4-cü mərtəbədə olan divarlarda qan izləri var. Baş keçmədi, biologiya ekspertizadan cavab gəldi. Sədafin mənzilindən tapılmış qan lekələri ilə öldürülüb Q-24 markalı Volqanın yük yerində yerləşdirilmiş Sabir Qəniyevin qan qrupu eynidir. İstintaq prosesində Sədəf ağır cinayətdə ittiham edildiyini gözəl başa düşürdü. Çox gözəl anlayırdı ki, qarşısındakı müstəntiq gənçliyinə baxmayaraq tükü-tükdən seçir və artıq izə düşür. Necə deyirlər, oyun artıq uzulub. Buna baxmayaraq Sədəf işi yubatmağa, əsl həqiqətdən qaçmağa çalışaraq istintaq zamanı törətdiyi cinayət əməlindən yaxa qurtarmaq, həm də vəziyyətini qismən də olsa yüngülləşdirmək üçün tez-tez ifadəsini dəyişir ya da ifadə verməkdən imtina edir. Məsələn, ilkin istintaqda Sədəf şərəb zavodlarından birində işləyən şəxsin təhriki ilə Sabiri evinə dəvət edib, sonra da baltayla vurub öldürdüyünü bildirir. İstintaq tərəfindən həmin xüsusiyyətlər yoxlanılır və Sədəfin dedikləri təsdiq olunmur. Nəhayət, cəns qadın danışmaq qərarına gəlir. Onun başına gələnləri müstəntiqin tərtib elədiyi ittihamnaməyə və məhkəmə materiallarına əsaslanaraq elə öldürür. İstintaq materiallarına əsasən, qızın dediklərindən məlum olur ki, Hələ 1984-cü ilin yayımından. Yəni bu qətl hadisəsindən düz 11 il əvvəl 57 yaşlı Sabirlə 22 yaşlı Sədəf arasında münasibət var idimiş. Sabir məni bədbəxt elədi. Sonra daha Nəyuzla kimin yanına qayıda idim. Ancaq sonra yenə də hər addımımı izləyirdi. Ailə həyatı qurdum, hətta toyumda gəldi. Ancaq yenə el çəkmirdi. Axırda aləm dağıldı. Bu yaxınlarda Türkiyə vətəndaşına hərəkət etdim. Bundan sonra da bacım Xalidənin yaşadığı evə ayaq aşdı. O, hədələyirdi ki, mənim yaşadığım yerdəməsə, onu da mənim günümə salacaq. Bu hadisə də dərindən götürəndə məsələnin mənəvi psixoloji tərəfinə baxılmalıdır. Hər bir cinayət hadisəsinin cinayətə aparan yol bir növ heçm anadan cinayətkar doğulmur keçmə keçələrdən keçir bu cinayətçi materiallarla tanış olanda nə görürük əvvəla ata öz gənc qızını 20-21 yaşlı qızını özü yaxşılar dostu bildiyi adama etibar eləyir etibar olunan adam amanətə xəyanət eləyir. 17 yaş dövründə qız vardı, e, sevgi, analıq hissi üstünlük olduğuna görə onlar qarşıdakı adamın yaşının çox olduğuna görə 50, 57 yaşlı bir insanın buna başqa bir niyyətlə toxunacağını ehtimal etmirlər. Lakin həmin o insanın qızın yaşının təcrübə yaşına uyğun olaraq təcrübsizliyi ilə istifadə edərək qızı özünə güvəndirərək onla cinsi münasibətdə olması və sonradan həmin o qızın taleyinə dəyişiklik gətirə bilər. Sədəfin dediyinə görə Vardisi xaridə olanları ona danışandan sonra həmin gün Sabirin evinə gedir və təzə aldığı avtomobilinin sənədlərini qeydiyyat salmaqda ona kömək göstərməsini xahiş edir və onu mənzilinə dəvət edir. <Sessizlik> Ertəsi gün səhər saat 9-radələrində Sabir Sədafənin evinə gəlir. Evdə də məndən əl çəkmədi. Bezdim. Əvəz etdən hamam otağında gizlətdiyim baltanı götürüb başından 3 dəfə vurdum. mən dövrübdən xeyli müddət keçib ə, bəlkə də məcbur edir. Və qızın Azərbaycan mentaliteti ilə götürsüz, əslində həyatı pozur. Və bundan sonra da qızdan əl çəkmir. Qız bir dəfə ailə həyatı qurur, o həyat pozulur. Sonra ikinci dəfə ailə həyatı qurur. Ailə həyatı pozulmaq üzrədir. Yenə əl çəkmir və Belə deyək də bu hüquq ədəbiyyatına deyirlər zərər çəkmişin qanunazid hərəkətlərinin nəticəsi olaraq o həddə çatdırır ki, artıq insan həyatını qəsd eləmək qəsdənə durur. İnsanların psixologiyası biraz fərqlidir. Raymond Ketl deyir ki, insan düşdüyü mühitə görə qərar qəbul edən bir məxluqdur. Həmin o insan o xanım müəyyən yaş dövründə ani olaraq bu qərarı qəbul etmək ki, e, mən bu insanla münasibətdə oldum və bunu qətilə yetirdik. İnsanlarda ani olaraq psixoloji dəyişiklik baş verir. Yəni mən bu insandan nə gözləyirəm? Bu insan mənə illər boyu verdiyi vədin heç birini yerinə yetirmədi və Allahdı artıq indiki mənim münasibətimisə mənim hal-hazırda qurduğum ailə münasibətlərinə özümün həyatıma mane ola bilər. Və ona görə də bunlar onu qətil bunun e, e, həmin o insanın duruya çıxmasının ən gözəl bir variantı idi. Sadə ünvermaqdan qayıtdıqdan sonra zəng edib Ərizəxini və qardaşı Dadaşı çağırır. Ərlə qardaş birlikdə meyli hissələrə bölüb selofan torbalara yığır və Volqanın yük yerinə yerləşdirirlər. Gece saat 2-ci radələrində Yezinə qayın avtomobili 1-ci mikrorayonuna sürüb Tağızadə küçəsindəki 12 nömrəli uşaq paliklinikasının yanında saxlayırlar. Əhliyyət tərəfindən yanaşmasaq, psixoloji tərəfdən götürsək, ə, qızın burada rolu nədən ibarətdir? Digər insanları cinayətə təhrik etmək. Digər insanları ə, özünün günahını yumaq üçün ə, nüfuzdan, deyirlərdən, atalığ, analıq, qardaşlıq hisslərindən istifadə edərək cinayətə təhrik etmək. Etiraf eləyək ki, xeyli qəriz işdir. Əsas da hədəfin Sabir haqqında dedikləri ilə bağlı kifayət qədər suallar var. Axı 1984-cü ilhara 1995-ci ilərə. Özü də 68 yaşlı bir kişi. Elə bu qəlizliyə görə də məhkəmə cinayət hüququ ilə bağlı hökmü uzun müddət verə bilmədi. Məhkəmə işi istintaqa göndərir, prokurorluq yenidən məhkəməyə. Nəhayət, işə sonuncu dəfə Nəsimi rayon xalq məhkəməsində baxılır və hökm oxunur. Sədəf 9 il, Dadaş və Zəki isə hərəsi 7 il müddətinə azadlıqdan məhrum edilib. Burda 2 nəfərin də köməkçi qismində, həyat yoldaşı və əri də qadın 9 il azadlıqdan məhrum cəzasına məhkum olunur. Əri və köməkçilər 7 il müddətinə tamaşaçı üçün biraz qəribə görünə bilər, amma o köməkçilər belə deyək də əvvəlcədən vəd verir cinayətin izincizlətmə bir var vəd verir.